Kürdəmir sakinini qatar vurub. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə Bakı-Qazax yolunun Sığırlı kəndindən keçən hissəsində qeydə alınıb. Kənd sakini 1995-ci il təvəllüdlü Şəmiyev Mirzə Talıboğlu dəmir yolunu keçmək istəyərkən ehtiyatsızlıq edib və qatar onu vurub. Yaralı ətrafdakıların köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Onun vəziyyəti ağır qiymətləndirilir. Hadisə şahidləri bildirib ki, yaralı danışma və eşitmə əngəllidir. Faktla bağlı araşdırma aparılır.